Salam, hər vaxtınız xeyir. Bəli, biz ayrı olaraq Bərdə şəhərindəyik və Rusiyadan gələn Qızılxaç Komitəsinə məxsus yük avtomobilinin yanındayıq. Beynəlxalq Qızılxaç Komitəsinə məxsus bu yük avtomobili ötən gecədən əraziyə daxil olsa da separatçı qüvvələr bu yük avtomobilinin də Qarabağa Xan kəndinə getməyə şərait yaratmayıb. Bu səbəbdən də yük avtomobili hələ də burada gözləyir. Əslində, yük avtomobilinin səhər saat 10 radələrində Əsgərandan keçib Xan kəndinə getməsi planlaşdırılırdı. Lakin yenə də qeyd edim ki, separatçı qüvvələr bu avtomobilin keçidinə icazə vermədilər. Beynəlxalq təşkilatlar hələ də bu kimi hallara göz yumur, yəni Ağdam-Xan kəndi yolunun açılmasına maniyə yaradırlar. Onu da qeyd edim ki, Beynəlxalq Qızılxaç Komitəsi dəfələrlə bu kimi hallarda yəni birtərəfli mövqe göstərməyib. Çünki onlar Azərbaycan tərəfə bu kimi diqqətlərdə kənarda saxlayırlar. Diqqətdən daha doğrusu kənarda saxlayırlar. Beynəlxalq Qızılxaç Komitəsinin dəfələrlə bu kimi hallarına biz ayrı olaraq şahidlik etmişik. İstər Şuşa şəhərində keçirilən 4 aylıq eko könüllülərin aksiyası dönəmində, istərsə Laçın sərhəd buraxılış məntəqəsində Beynəlxalq Qızılxaç Komitəsi Xan kəndinə separatçı qüvvələrin Yerevan istiqamətində daşınmasına, qeyri-qanuni yolla daşınmasına şərait yaradırdılar. Təbii ki, bu da sərhədçilərin, istərsə də gömrükçilərin bu kimi halların üstünü açdıqdan sonra onlar üzdə bu əməllərindən əl çəksələr də yenə də arxada öz bildiklərini eləyirlər. Bəli, hazırda biz buradayıq. Yük maşını Bərdə şəhərində gözləyir, danışıqlar aparılır. Təbii ki, irəliyən dəqiqələrdə nələr baş verəcəksə, biz bunu dərhal ayrı olaraq sizə çatdırmağa çalışacağıq. Bizdən bu qədər. Söz studiyada burada müşahidələrimiz davam edir, çəkilişlərimiz davam edir. Bizi izləməyə davam edin.